Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycan da iyunun 15-inə gözlənilən hava şəraiti açıqlanıb. Bakı və Abşeron yarımadasında iyunun 15-ində hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, gecəyə doğru bəzi yerlərdə qısa müddətli az yağış yağacağı ehtimalı var. Mülayim şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-23 dərəcəC istiyi, gündüz 28-32 dərəcəC istiyi. Bakıda gecə 20-22 dərəcəC istiyi, gündüz 30-32 dərəcəC istil olacaq. Atmosfer təzqi normaldan aşağı 756 mm yağışını təşkil edəcək. Nisbi buludluq 50-60% olacaq. Azərbaycanın rayonlarında sabah əksər rayonlarda hava əsasən yağmursuz olacaq. Lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaqacağı, ara bir yağış yağacağı gözlənilir. Mülayim şərq küləyi esəcək. Havanın temperaturu gecə 18-21 dərəcəsidir, gündüz 31-36 dərəcəsidir. Dağlarda gecə 8-13 dərəcəcə istiyi, gündüz 16-21 dərəcə istilı olacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.